Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve bihi nesta'in ve sallallahu ala seyyidina Muhammed. Allahümme salli ala Muhammed ve alihi tayyibin tahirin el ma'sumin ve lanetullahi ala a'tâihim ecma'in. Bahsimiz Kur'an-ı Kerim'in mübarek Yasin suresiydi. İnşallah bu günleri Kur'an-ı Kerim'in Yasin Suresinin 20 ve 21. ayelerini kardeşlerin dikkatine çatdıracağıq. Dünənki mövzumuz bununla bitmişdi ki, Allah Teala Yasin Suresində o insanlar ki, peyğəmbərləri qəbul eləmirdilər və peyğəmbərlərə bir neçə nisbət verdilər. Bir, siz yalancısınız, nauzubillah. İki, siz bizi kimi bəşərsiniz, insansınız, hardan peyğəmbər oldunuz. Üç, dünənki bəhsimizdə, ümumiyyətlə, sizin ayağınız ağrıdır bizim dinləncisi. Çox pis gəldiniz. Siz gəlmişsiniz bizi Allaha tərəf çağırırsınız, amma siz bizim şəhərə qədəm qoyandan yağış kəsilir. Bərəkət yoxdur. Və biz sizi əvəzində vədə verdirinə inəyəcəyik, daşqalaq eləyəcəyik, çox şiddətli əzabla cəzalandıracaq. Keçən dəfə demədim, təfsirlə bu bəhsdə olub. Daşqalaq eləyəcəyik, sonra sizi şiddətli əzabla cəzalandırılacaq. Yəni, bu ayrı-ayrı əzablardır. Təfsirçilər bəhs aparırlar. Hər halda mümkündür bu olsun ki, bəzi alimlər buyurur ki, daşqalaqla onlar öldürmürlər. Daşqalaqla vururlar, qan tökürlər, əziyyət çəksin. Sonda şiddətli onu öldürürlər. Bugünkü ayələr belə də oldu. Dediklərinə əməl elədilər. Peyğəmbərləri tutdular. Birinci peyğəmbərlərdən qabaq. Bəzi təfsirlərdə var, peyğəmbərlərə 40 nəfər iman gətirmişdir. 40 nəfər. Öz arasından o birinci 40 nəfər tutdular, gətirdilər. Tarix yazır ki, onların boğazından deşirdilər, arxadan çıxardırdılar və onlara asırdılar. Çox şiddətli bir asılma forması və daşqalaq edirdilər bunları. Bu zaman o şəhərə peyğəmbərlər qədəm basanda birinci kimə rast gəlmişdilər yazdadır? Əhsən, bir çobana. Aqsaqqal, indiyə yaşı nə qədər olur bilinmir, adı da Həbibi Nəccar deyirlər. O rast gəlmişdi, onlara iman gətirmişdi, şəhərin kənarında yaşayırdı. Bəzi tarixdə var, öz iman gətirməyində gizlədirdi. Görürdü ki, onlar peyğəmbərə iman gətirmələr, öz imanı gizlədirdi. Çox halal adam idi, çox təmiz adam idi, Nəccarlı verirdi. Adı Həbibi idi, ona Həbibi Nəccar deyirlər, yəni dülgər, Nəccar yəni dülgər. Gündəlik nə qazanc qazanırdı, özünə əhd eləmişdi. 10 mat qazansan, 5 mat kasıbın, 5 mat mənim. Tən kasıblarla öz qazancını yardan böyürdü bu adam. Halal tikə, kasıblara əl tutmaq, peyğəmbərlərə iman gətirmək, eşitdi ki, peyğəmbərlərə iman gətirənləri darağazından asırlar, daşqalaq edirlər. Özünü çatdırdı şəhərə. Bugünkü ayəmiz, Bismillahirrahmanirrahim, və ca'a min əqsəl mədinəti rəculun yəsha. Qalə ya qavm ittəbi'ul mürsəlin, ittəbi'u mən lə yəsəlikum əcrən və hum muhtədun. Şəhərin ən ucqar yerindən bir kişi tələsi, tələsə-tələsə, qaça-qaça gəlib dedi, ey mənim qövmüm, bu elçilərə tabi olun, bu peyqəmbərlərə tabi olun. İşin olmasın bu peyqəmbərlərindən, bunlar iman gətirənlərindən. İndi dəlilim var, sübutum var, mən hələ belə demirəm, iki dənə dəlil gətirdi. Bir, sizdən heç bir muzd istəməyən və özləri də hidayət olmuş kəslərə tabi olun. Burada ikisini deyir, gəlin dəvələ deyir, ardın deyəcək. İki dənə ki, bir, bunlar özləri hidayət olurlar, özləri düzgün yoldadırlar. Əgər bugün sənlə öz vaxtın, öz enerjisini sərf edirsə, məqsəd kimi hidayət eləməkdir? Səni hidayət eləməkdir. Bu, özü hidayət olub. Özü də bunların səhvi yoxdur, bunlar hidayət olunmuşdurlar. Bəzi təfsirlərdə var, belə deyirlər. Bu adam görsə, bu adamın səhvi yoxdur. İki, bunlar sizdən pul istəmir. Gəlin, biz sizə təzə din gətmişik, İsa Peyğəmbər bizi göndərir, siz biz deyən dinə iman gətirir, ayda da bu qədər verəcəksiniz. Zaman timbrəz narak olaraq, ayda pul, nə aysa? Hələ mən namaz da qılacaqım, ayda pul da verəcəyim, misal üçün mümkün çəkinsinlər. Deyir, sizdən bunlar bu etdiyi zəhmətin müqabında heç bir pul, müzd, ücrət istəmir. Sonra dəlil gətirdi, ardı davamı gələn dəvə. Bunların dediyi tək Allahçılıqdır. Taxtalardan, daşlardan ən çəkin bu taxtada sizə nə verir? O tək olanı Allaha tərəf gəlin. Sözləri düz, özləri düz, əvəzində də sizdən bir şey istəmirlər. Sən ağlı var, qəbirlər. O bu günlər, məsələn, bir nəfər mənimdən söz deyir.
Deyir qardaş, sən istəyirəm düzgün, sən səhv elədin. Sən düzgün yolu hidayət edəyəm. Üç dənə sifat var. Özü, baxıram, səhv eləmir. Düz adamdır. Görün ki, həqiqətdə, öz dediyin əməldə nə edir? Göstərir. Peyğəmbərlər öz adam olublar, pak adam olublar. Peyğəmbərlər pak adam olublar. Peyğəmbərlər heç kəs səhv tapa bilməyir. İki, mənə göstərdiyi yol da düzgündür. Dediyi söz də məntiqlidir. Bu taxtadır da, bu daşdır da. Siz taxta ilə daşın qabağında əyilirsiniz. Quran deyir onları sadə. Bu taxta daş özündən bir şərri, bir pisi özündən qaytara bilmir. Səndən şərri qaytaracaq. Hə? O taxta özü bir şey elə bilmirsən. Öz taxta başına bir müsibət gələndə bir şey elə bilmirsən. İstəyirsən taxtadan kömək istəyirsən. Bu özü pis vəziyyətdədir. Üçüncüsü budur ki, mən sənə bir şey dedim. Peyğəmbər sənə söz çatdırdı. Əvəzində pul da səndən istəmir. Amma onlar bu. Həbib Nəccarı da vurdular, onu da şəhid elədilər. Ki, gələn ailələrdə inşallah onu geniş deyəcəyik. Bismillahirrahmanirrahim. Şəhərin ən ucqar yerindən bir kişi tələsik gəlib dedi. Şəhərin harasından? Ən ucqar, əhsəntum, maşallah. Birinci nöqtə budur ki, o adam ki, haqqı müdafiə eləməlidir, bildi haqq yeridir, mən deməliyəm, ayə ikisindir, ikisin hökmən eləməlidir. Bir, uzaq da olsa özünü çatdırmalıdır, haqqı deməlidir. Amma mənim nəyim olasın, məhlədəşlər dillənsin də, öz qardaşı vardı evində, indi demir də qardaşı demir, öz məhləsi buna demir. Sən ən ucqar yerdə də olsun, eşitdin kimisə haqqı tapdanılır, nəsə bir şey eləyə bilərsən, özü ora çatdırmalısan. Quran deyir, şəhərin ən ucqar yerindən, Quran deyə bilərdi, şəhərdən bir nəfər gəldi, çıxdı qabaqda, ay cəmat, nə istəyirsiniz bu peyqəmbərlərdən axı, bunlar pul istəmir sizdən ki, siz deyək, düzgün hidayət oldu. Quran ən ucqar, əksəl-i Mədinə. İki, necə gəldi? Deyin, tələsi. Haydi, mən özümü çatdırım, bəlkə bir qanın qabağını bağladım. Bu qardaşın qabağını aldım. Yoxsa deyir, hə, nə bilim, valla, hə, ged, gəlləm inşallah, bir dən maşın tutun mən üçün. Doğru deməsəm üçün, həqiqətdə olur belə şeylər. İki şey Quran deyir, elə məlisir. Bir, ən ucqar yerindən özvü çatdırmalısan, iki, tələsi. Üçüncü nöqtə, şəhərin ən ucqar yerindən neçə nəfər gəldi? Bir kişi, Əhsən Kəybolay xanım, bir kişi. Həzrət Əleyhisselamın Nəhcül Bəlağa da dediyi kimi, haq yolda, hidayət yolunda olsanız, tək qalmaq, az olmaq sizi heç vaxt qorxutmasın. Bir nəfərdir. Əşi, mən getsəm, tutalım desəm, bütün şəhər yığılışıb, 40 nəfər bunlara iman gətirib, bunlar da 3 nəfərdirlər, onsuz da bunları asacaqlar. Dinən də, sənlə, məndən tək əldənsə çıxmaz. Burada, yox, burada gedmir. İbrahim Peyğəmbər, Quran deyir ki, tək qalxdı nə nədir? Bütləri qırdı. Tək, Allah deyir, o tək bir dənə ümmət idi. Allah ona ümmət adım verir. İndi burada da, sən doğrudan bir yerdə görürsən, var sənin o vəzifəndir, sən gedməlisən qabağa, təkdə olmaq səni qorxutmamalıdır, az olmaq səni qorxutmamalıdır. Kərbalada İmam Hüseyin ağa çox idi, yoxsa düşmən tərəf? Düşmən tərəf. Mən təkəm, mənim əlimdən bir şey gəlməz. Yox. Ən uzqar yerdən özvü çatdırmalısan, üç dənə. Bir, uzaq da olsun, haqqı demək üçün, batilin qabağını almaq üçün özvü çatdırmalısan. İki, tələs, gecikmə. Üç, bir nəfər də olsun, özün orada hüzur tapmalısan. Gəlib dedi, hə, indi gəldi. Ey mənim qövmüm, burada bir şirinlik var. Sən istəyirsən adamı başa salasan da, bu adam öz işindən əl çəksin. Sən gərək elə ona müraciət eləyəsən, onunla elə danışasan ki, o adam deməsin ki, sən nə nədin? Mənə təhqirlədin. Məsələn, gəlib Allah ilə, məsələn, belə deyə bilərdi. Ay, filan-filan olmuşlar. Nə istəyirsiniz bu kişilərdən? Ola dedik, hə, ya Allah, bu özü çaşdı danışığını bilmədi. Birinci nə eləmək lazımdır? Şirin, məntiqli, ağıllı danışmaq lazımdır. Ey mənim qövmüm. Kimin qövmü? Mənim qövmüm. Mən də sizdənəm də. Mən sizin arabızdan çıxmışam da. Biz hamımız bir yerdəyik. Yəni, sanki qohumuy, bir şəhərdə yaşırıq, yerliyik, həmşəhriyik. Ey mənim qövmüm, bu elçilərə tabi olun. Kişiliyə bax da, əhsən, Allah ona rəhmət eləsin. Bu elçilərə, peyqəmbərlərə tabi olun.
Yaxşı, indi gəldi, bu adam ki bunu dedi, elçilərə tabi olun, dəlili nədir, sübutu nədir? Sizdən heç bir muzd istəməyən, bir, iki, özlərində hidayət, özlərdə hidayət olunmuş kəslərə tabi olun. Mən ki deyirəm peyğəmbərlərə tabi olun, bunların iki dənə xüsusiyyəti var. Adətən tarix boyu görsənib, kim cəmaatın dinindən sui-istifadə eləyib, bizim bəzi bugünkü mollalar kimi ki nəzir qutusu qazancdır, çörək ağacı da olarsın. Yaxud da ki papalar, keşişlər ki, kilisəyə girəndə orada tövbə qutusu vardı, bilirsiniz də. Gelir dedi, minlə oyundan çıx, gəlirsən tövbəyə, kilisəyə girdin, kassaya pul atacaqsan, gəl papan yanında danışacaqsan, beylədin, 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 axırda sən orada pulu verdin, papa sən üçün Allahdan bağışlanmaq diləcək, sən ged öz işində ola, Allah səni bağışladı. Adətən, yəni bu nöqtəyə diqqətli olun, ama bunu söyləyir. Alimlərdən bir dən gözəl nöqtə deyir ki, məsələn, ben indi görürəm bunu, mən bir ruhani kimi üzr istəyirəm, ama bunu dəfələrə görmüşəm öz, elə, öz mühitimizdə, öz vətənimizdə. Alimlərdən biri deyir ki, mənə qayıtdı, biri deyir ki, ağa, məhərrəmliyi inşallah bizim məsciddə minbərə gedərsiniz. Deyirəm, Allahın köməyinə, inşallah. Deyir, ağa, sənə nə qədər verəcək? Deyirəm, ağa, Allah bu nə sözdür? Məhərrəmliyi İmam Hüseyn üçün. İmam Hüseyn Kəybala gedəndə Allaha demişdi, Allah nə qədər verəcəksən? Hə? Aha, özüm eşidirəm bunu. Fulan yerə minbərə 10 gün aşırayacaq, nə qədər verəcəksən? Allahu Akbar. Bu səni üzrə çağırır, dədəsinin meydinə çağırır. Haqqın var, bəlkə deyəsən ki, nədir? Mən çadırda 3 gün ələşəcəyəm, gedən gələn üçün fatihə verəcəyəm. Nədir? Haqqın nədir? Bu İmam Hüseyn də, bu İmam Hüseyn minbərinə nə baxır? Çörək ağacı baxır. İndi heç, sən pak ol, ixlaslı ol, təmiz ol. Allaha xatir, İmam Hüseynə xatir ged minbərə. İndi çıxanda cəmaatın qəlbindən İmam Hüseynə xatir nə versə, verər sənə. Peyğəmbərlər də Quran bunun üstündə çox qalır. Baxın, başqa surədə dəfələrlə peyğəmbərlərin adından deyir. Peyğəmbərlər gəldilər, dedilər, sonra onlara dedilər, biz sizə bütün etdiklərimizi müqabildə heç bir şey sizdən istəmirik. Bir-bir peyğəmbərlərin dilindən var Quranda. Hətta bizim peyğəmbərdən də var, sonra bizim peyğəmbərdən nə deyir? Məcər mənim əhli beytim. Sonra o bir ayada peyğəmbərin dilindən alatara buyurur ki, mən sizdən nəsə bir şey istədimsə, o da xeyri sizin özünüzdədir. O ki demişdi məndən sonra əhli beytimə məvəddət, məhəbbət, onu da xeyri kimə qayıdır? Bizə qayıdır. Bu baxımdan sizdən heç bir muzd istəməyən bu peyğəmbər gəlib sənə bir söz deyir. Bir insandır, bu gün Lənkəranda bir nəfər gəldi ki, qardaş, mən səhəmdən söz demək istəyirəm. Bayaq izah verdim, bir dəvə deyirəm. Bu çox dəqiq nöqtələrdir ki, sabah siz bunları gəlir çatdırasınız. Bir, baxırsan adamın özünə. Birinci nə? Bu adam üçün xarab adamdır, gələb mənə nə desin? Təmiz adam deyil. Peyğəmbərlər pak təmizdirlər. Heç kəs peyğəmbərlər səhv tapa bilməyib. Siz baxın Qurana, siz baxın tarixə, peyğəmbərlər yalandan deyiblər, dəlidir. Məcnundur. Şairdir, seyirkardır. Falan. Amma peyğəmbərlərə heç vaxt məsəl üçün, hə, indi heç alçaq adamlar hər nisbəti verərlər, amma qaldı umum vara. Bu günlərdə siz görürsünüz ki, məsəl üçün, pak, təmiz alimlərimizə, müstəhidlərimizə heç kəs bu əxlaqi problemləri yarada bilmir. Allah rəhmət eləsin, məsələn, Lənkərandan, ayıqla Fazil Lənkərandan öləndə öz evi yox idi. Heç cəmatdan da pul almırdı, boş işdir. Həzrət Əleyhisselam neçə il dolandı? Öz zəhməti ilə. Peyğəmbər öz zəhməti ilə. Bütün peyğəmbərlər hamısı, bunlar cəmatdan muz istəmiblər. Bir, sənə söz deyirəm, pul istəmirəm, bir şey istəmirəm. İki, dediyim söz düz sözdür. Üç, özüm də düz adamam. Sən niyə qəbul eləmirsən indi? Daha indi bu adam qəbul eləmir, cəhənnəmə düşdü, bizim günahımız var. Biz güclə onu çıxardıb cəhənnəmdən 5-də sala bilərik. İstəmir kişi nə olur? Deyim, gedəm cəhənnəmə, yaxşı ol sənə. Bu baxımdan, Quran deyir ki, sizdən heç bir muz istəməyən və özləri də hidayət olmuş kəslərə tabi olun. Quran-ı Kərimin Yasin surəsinin 20-21-ci ayələrindəki Allah təala buyurur. Peyğəmbərlərə və onlara iman gətirənlərə qarşı cəmaat qalxdı onları öldürməyə, daşqalaq etməyə, əzab əziyyət verməyə. Bu zaman şəhərin ucqar bir yerindən bir mömin kişi gəldi, adı Həbibi Nəccar idi, pak, təmiz, mömin adam idi, halal ruzi nəccarlıq eləyirdi, öz zəhməti ilə pul qazanırdı, iman gətirmişdi iman baxımından. Və o cümlədən əlaçıq adam idi, kasıblara əl durdu. Gündəlik qazancının yarısını dedi, kasıblara verirdi, yarısını da
özü götürürdü. Bu Həbib gəldi keçdi qabağa. Bu surədən 3 dənə nöqtə çıxdı, bizə nəyi başa saldı? Əmr bi məruf, nəhyəz münkər. Yaxşı işlərə əmr etmək, pis işlərdən cəmatı çəkindirmək. Qur'an-ı Kerimdə ən çox qeyd olunan mövzulardan biri həmin bu əmr bi məruf, nəhyəz münkər mövzusudur. Firuddinin də bir bəndidir. Bu axsaqqal da özünə borc bildi, gəldi keçdi cəmatın qabağına, sinəsini verdi, haqqı dedi. Susmadı. Qur'an deyir, uzaq yerdən özünü çatdırdı, adam var yaxında da dillənmir. İki, tək idi, tək də olsa öz vəsvəsini icra elədi. Üç, ürək yanırdı onda, ürək yanığısı vardı. Necə gəldi deyir, tələsə-tələsə. Haydi özümü çatdırım ki, peyqəmbərləri öldürdülər. Haydi özümü çatdırım ki, möminləri dar ağacına asılır. Bizdə gərək bu üç dənə sifət olsun. Haqqı çatdırmadan ötürü, batilin qabağını almadan ötürü tələsək, Quran deyir, tez getmək lazımdır. İki, təkdə olsun getməlisən. Üç, nədə? Bəli, ucqar yerdə olsun, özü çatdırmalısın. İndi Quranda qeyd olunan bu yaxşı işlərə əmr etmək, pis işlərdən çəkinilməklə bağlı, mən bir mövzunu sizə xatırladım, inşallah söhbətimi qutarım. Əlimdə olan kitabdan nəql edilir ki, Bəni İsraildə, yəni Yahudilərin tayfalarında bir qoca axsaqqal kişi vardı, zahid idi, abid idi, ibadətlə məşğul idi, dünyaya arxa çevirmişdi, gecələr ibadəti güclü idi, gündüzlər də oruc idi. Allahla münacatı da dəhşət idi. Cəmat hamısı bizim dinləmişi bunu ətəyindən yaxşı namaz qılırdılar. Bir gün mələklər bu abidə baxıb dedilər, Pərvərdigara, bu şəxs necə də yaxşı ibadət edir, bunun görəsən savabı, əcri, muzdu nə qədərdir, sənin yanında bunun məqamı nə qədərdir? Allah tərəfindən cavab gəldi, and olsun izzətimə və cəlalıma, o əzaba düçar olacaq. Və biz aldanmışıq ki, bu abid deyək, bu gündə namazadır. Bəniyə səbəb nədir? Allah tələ buyurdu. Çünki o adamın özü baxmayaraq mənə ibadət edir, bir dəfə balaca bir uşaq bir cüzəni tutdu, toyuğu tutdu. Onu diri-diri başladı onun tükünü yonmaya, əziyyət eləməyə, diri-diri cüzəni. Bu abid namazdaydı, namazın kəsib o heyvanı uşağın əlindən nicat vermədi. Söhbət nə işlə gedirsi? Toyuq üstə. Ütəndə kimdir bunun tüklərin? Uşaqdır. Abi böyüyü vururlar, döyürlər. O günləri siz gördünüz də bir də maraqlı video çarxı var idi. Səhv eləməsə Rusiyada onu vermişdilər. Bizim də mətbuat onu işıqlandırdı. Yalanca, yəni, cəmatın pisliyə mövqeyi, ictimai qınaq, narahatlığı yoxlasınlar deyə üzr istəyirəm, bir maşını saxlayıblar yolun kənarında, axsaqqallar məni bağışlasın. Maşının öz içində bir kaset qoyublar, səs qoyublar ki, bir qız qışqırır, bıraxın məni, əl çəkin, namusuma toxunmayın. Maşının içərisində bir səhnə qurublar. Qıraqdan da izləyirlər, cəmat gəl keçir. 100-ə yaxın adam keçdirsə, 80-i 0. Heç bir diqqətin. Bir neçə nəfər gəldi maşının qapısına. Kimdir orada? Bıraxın qızı. Cəmatın namusunun nə işiniz var belə filan? Oğlan da vardı qeyrətindən. Sındırırdı maşını. Axıda düşdü ki, qardaş, ora bax, oradan çəkiliş gedir. Biz yoxlayırıq. 80%-dən çox adamlar nə edir? 0. Bu cəmiyyət bu tərəfə edir. Doğrudan ha. Hələ deyir, bu niyə belə oldu, bu niyə belə oldu? Ona görə belə oldu ki, əvvəl belə deyildi. Əvvəl məhlədə axsaqqallar vardı, kişilər vardı, sözünü deyən oğlanlar vardı. Belə hər kişilər vardı. Görürdülər batili, bunun qabağını alırdılar. Amma indi nədir? Yəni xəstəlik düçar ol cəmata. Nəyimə lazım? Nəyimə lazım? Başı qarına qardaş dedi. Özü bilər. Özümü niyə pis elə belə şeylərlə? Bu kişi tək özünü çatdırdı peyqəmbərlərin qabağına. Dedik, nə işləyirsiniz bunlardan? Və bunu da sizə xatırladım. Gələn həftə inşallah görərsiniz. Kim getdi o yerə? Haqqı bərpa elədi ki, eləyib. Allah ona əzrin verəcək. Birdən orada vurdu. Vuruldu, öldürüldü. Allah ona nə verəcək? Quranda bir yerdə şahiddən danışanda Allah onu deyib. Allah Quranda çox ilə şahiddən danışıb. Amma bu kişinin orada var. Təkliyinə mi görədir? Tək adam olub orada. Çətin vəziyyətdə. Alimlərdən biri deyir, bunu deyir ki, səhnə ağır səhnə idi. Biri var, adam gedir, haqqı deyir. Ehtimal var, nə olar?
Mən oradan sağ çıxaram. Alimlərdən biri kitabında qeyd edir ki, sonraki ayələrdə bunun işarə var. Bu görürdü ki, fakt, iman gətirənləri nə edirlər? Arxadan boğazını deşirlər, edamı iplə yox, edamı şişə qoyub asırlar. Sonra da daşqalaq edirlər, ölənəcəm. Bu adam görür, fakt ölümlü gəldi, sinəsini verdi qabağa, tək. Sonra da deyir ki, bunun özünə sual verdilər orada. Sən hələ bunları müdafiə edirsən, sən bizə bir sual ver. Sən hansı dindəsən, sən özün bunlara iman gətirmişsən. O Həbibi Nəccar dedi ki, bəli, mən bunlara iman gətirmişəm. Onu orada vurdular, öldürdülər. Allah ona elə bir məqam verdi ki, elə bir məqam verdi ki, əziz Peyğəmbərimizin mübarək dilindən bütün sünni şiə hamısı nəql edib. Hədisi deyim, söhbətimi yekun vururam. Əhl-i sünnət alimi Qurtubi, o cümlədən Əd-Durrul Mənsur Suyuti, öz kitabında bizim təfsirə Məcmuəl Bəyana baxa bilərsiniz, Nuruz Səqələyinə baxa bilərsiniz. Əlimdə olan kitablardan nəql edir ki, Peyğəmbər buyurdu, ümmətlərdə birincilər ki, qabaqda gedənlər, öndə gedəndilər, Vaqiə surəsi deyib, qabaqda gedən üç nəfərdilər. Bir, ki, bir göz qırpımında Allaha şərik qərar vermədilər. Əvvəldən elə haqq oldular. Bu hədisdən belə bilir ki, Həbib əvvəldən nə idi? Altak Allahçı idi. Bütpərəst olmamışdı. Peyğəmbərlə gəldi, onlara iman gətirdi. Üç nəfərdi. Bir, Əli ibn Əbi Talib, mənim ümmətimdən Həzrət Əli. Birinci mənə tərəf gəldi, sinəsini verdi qabağa. Öndə gedəndi. İki, sahibi Yasin. Yasin surəsində olan o kişi. Üç, Mümini Ali Firon. Musa Peyğəmbərin dövründə öz sinəsini verdi qabağa. Musa Peyğəmbəri qorudu. Xəhum Siddiqun. Siddiqlər ki, Quranda təriflənir, peyğəmbərlərdən sonra gələn mühüm üstünlərdən biridir, onlardılar. Və əla və əliyyün əfzəluhum. Həzrət Əli, Həbib Nəccardan da, Ali Fironun möminindən də üstündür. Axırıncı hədis budur. Əs-Siddiqun səlasə. Sadiqlər, Siddiq, haqqı deyənlər. Siddiq, sadiq, haqqı deyəndir. Siddiq daha da təkiddir. Həzrət Əli ləqəblərindəndir. Siddiqi Əkbər. Kim məndən sonra bir iddianı isə yalancıdır. Çox təəssüf olsun, bəzilər bu iddianı elədilər. Daha adlarını çəkmirəm. Peyğəmbər buyurdu ki, siddiqlər mənə birinci iman gətirib. Haqqı deyənlər, canın xətəri atanlar üç nəfərdir. Mümin Ali Yasin, Həbib-i Nəccar, Yasin surəsində olan Həbib. Sinəsini verdi qabağa, şəhid oldu orada. Əlləzi qala, hansı ki dedi, ya qavm, ey mənim qövmüm, ittəbiqul mursəlin, bu peyğəmbərlərə tabi olun. İki, Həzqil, çaşmıyın, hıynəndir. Həzqil, mümin Ali Firon. Firon ki istəyir Musa peyğəmbəri öldürsün, onun sarayında biri vardı, Fironun da öz qohumu idi. Sinəsini verdi qabağa, dedi ki, nə işiniz var bununla, niyə bunu öldürürsünüz? Ətəqtuluna rəculən, bir kişini öldürmək istəyirsiniz ki, ən yəqula Rəbbiyallah. Onun günahınca nədir? Deyir, mənim Rəbbim kimdir? Allah. Ha, öz canını atdı xətərə. Üç, Əli ibn Əbi Talib. Üçüncü, mənim ümmətimdən Əli Əssamdır ki, və huvə əfsəluhum. O, həmin o iki nəfərdən də üstündür. Peyğəmbəri ilk iman gətirən Həzrət Əli. Onu ilk təsdiq eləyən Həzrət Əli. Onun yerində yatıb canın verən Həzrət Əli. Ühür döyüşündə qaçanda yeganə orada duran Həzrət Əli, Allahın salamı olsun onların hamısına. İlahi Pərvərdigara bizləri Quran ayələrini eşidib iman gətirənlərdən qərar verir.